Onu qeyd edeyim ki, hər bir bitkinin kök ətrafında rütubətə ehtiyacı var. Bu da minimum 60% rütubət olmalıdır. Bəli, sulanmalıdır. Hətta meyvə ağacları belə qışlamaya getdikləri zaman noyabr ayının sonunda, bu ayın sonunda onlara son su olaraq, yəni qış suyu verilir ki, hər nə qədər də yağıntılar yağsa da, yağıntılar köklərin olduğu istiqamətə nüfuz edə bilmirlər və bunun üçün də əlavə suvarılmalar aparır. Meyvə ağızlarında da, həmişə yaşıl ağızlarda da, qış dönəmində, yəni yay dönəmindəki qədər külək və yaxud isti buxarlanma olmadığı üçün həmişə yaşıl ağızları ayda bir dəfə suvarılsa bəs edir. Amma meyvə ağızları isə çiçək açıb, çiçək dövründən çıxandan sonra artıq ilk suyu yazda verilir. Amma qışda mütləq bir dəfə son su olaraq noyabr ayının sonu, dekabr ayının əvvəli qış suyu verilməlidir.